Serbiya Azərbaycana viza rejimini ləğv etməyi təklif edir. Bu ölkənin Bakıdakı səfiri Zoran Bayoviç hazırda məsələyə baxıldığını deyir. Təklif müsbət həll olunarsa, bu addım iki ölkə arasındakı münasibətləri daha da möhkəmləndirəcək. Ticarət və turizm əlaqələrinin güclənməsinə təkan verəcək. Serbiya prezidenti Tomislav Nikoliçin Azərbaycana rəsmi səfəri isə fevralın 7-si 9-da baş tutacaq. Bu, Serbiyanın hazırki dövlət başçısının Azərbaycana ilk səfəri olacaq. Səfər çərçivəsində tərəflər arasında 4 sənəd, o cümlədən dostluq və strateji tərəfdaşlıq haqqında birgə bəyannamə imzalanacaq. Bakının mərkəzi parklarının birində dünya şöhrətli Serb-Amerikan fiziki Nikola Teslanın abidəsi açılacaq. Belqrad Şəhər Muzeyinin və Azərbaycan Diplomatik Akademiyasının dəstəyi ilə Serb diplomat Ivo Andrićin sərgisi keçiriləcək. Serbiya və Azərbaycan beynəlxalq arenada bir-birini dəstəkləyir. Səfir bildirir ki, hər iki ölkənin beynəlxalq hüququn, ərazi bütövlüyü və dövlətlərin suverenliyi kimi prinsiplərin aliliyi məsələsində prinsipial mövqeyi dəyişməz qalır. Xankəndi hava limanı məsələsinə gəlincə, Azərbaycanın işğal olunmuş ərazilərində Dağlıq Qarabağda aeroportun açılması münaqişənin sülh yolu ilə nizamlanmasına uyğun gəlmir. İnanıram ki, bir gün gələcək iki qonşu dövlət oturub münaqişənin Azərbaycanın ərazi bütövlüyü çərçivəsində nizamlanması barədə razılığa gələcəklər. Serbiya Azərbaycan qazının Avropaya nəqli layihələrində də iştirak etmək istəyir. Biz böyük oyunçu olmasaq da, öz qaz nəqlimizin diversifikasiyasında maraqlıyıq. Səfir Zoran Bayoviç ölkəsinin istəyini bu sözlərlə ifadə edir. Qeyd edək ki, ötən il iki ölkə arasında ticarət dövriyyəsinin həcmi $35 milyon təşkil edib. Arazxan Çingiz Qəniyev, Bakı.